Biz ehsan deyəndə, yardım deyəndə, kömək deyəndə birinci növbədə ya xəstə, ya kimsəsiz, ya həqiqətən yardıma ehtiyaclı insanları nəzərdə tuturuq. Amma gerçək budur ki, biz elmə bu gün yardım eləməliyik. Bu gün Azərbaycanda ən böyük çatışmazlıq mı deyək, xəstəlik mi deyək, elm sahəsində və ora yardım eləməliyik. Və bu yeganə sahədir ki, o çox böyük gələcəyimiz hər şeyimiz ona asılıdır. Əgər bu gün milli mentalitetdən danışırıqsa, mentaliteti qoymaq, qorumaqdan danışırıqsa, Azərbaycançılığımızı qorumaqdan danışırıqsa, biz bunun immunitetini yaratmalıyıq. Bu immunitet isə sosial şəbəkədən tutmuş bütün kütləvi informasiya vasitələri, daxil olmaqla kütləvi kommunikasiya vasitələrinin hamısının araşdırması nəticəsində ortalığa qoyulan çox ciddi fundamental işlər olmalıdır. Və bu fundamental işləri məsə o elmi mərkəzlər, universitetlərin kafedraları və nəhayət bizim universitetlərimizin özü bizə təqdim etməlidir. Axı universitetlər təkcə tələbələrin təhsil aldığı ocaq deyil, o həm də elm mərkəzidir. Elm araşdırmalar, elmi yeniliklər bu günlərlə, zamanla səsləşməklə bərabər bax bizim həm də baş ağrısı dərmanımız olmalıdır. Bizim bədənimizin immunitetini qoruyan, mədəniyyət immunitetini qoruyan həbərləri, bax o alimlər kafedralarda, professorlar öz otaqlarında, kabinetlərində, laboratoriyalarında keçişdirməlidirlər. Bu gün bizim ehsan etməli malımız varsa, Mirzə Cəlil deyirdi. Ehsan etməli malımız varsa, gözümüzün öndə Azərbaycan matəmgahı durur. Və həqiqətən bizim ehsan etməli, yardım etməli sahəmiz varsa, bu da məncə məs elmi sahədir. Bu gün eh, neçə alim adı çəkə bilərik ki, qrantlar alıb elmi layihələr həyata keçirir. Çox az. Halbuki bütün dünyada bu ən vacib sahələrdən biri olmaqla bərabər elmi irəli aparan, yeniləri, yenilikləri gətirən, yenilikləri cəsarətlə tədqiqinə imkan yaradan bir böyük bir sahədir. Çox təəssüf ki, biz QHT sektorunda elmin rolunu çox az görürük. Biz ümumiyyətlə bu gün Azərbaycan elmi dedikdə yalnız bir-birinin üzündən köçürülmüş dissertasiyaları nəzərdə tuturuqsa, yaxud da ancaq titulları və fəxrləri nəzərdə tuturuqsa və yaxud da gərəksiz diplomları nəzərdə tuturuqsa, o zaman bizim düşüncəmizdə çox ciddi fərqlər bundan sonra olacaqdır. Dörd tərəfdən kütləvi informasiya vasitələri, kütləvi kommunikasiya vasitələri deyək hücuma keçib Azərbaycan insanını. Hec Azərbaycan insanını yox, bütün bugünkü bəşəriyyətin uşaq ən erkən yaşından ağıllı cihazdan birbaşa onun hücumu altındadır. Alternativimiz yoxdur bizim. Biz bu gün ona alternativ təqdim eləyə bilmirik və hətta bu barədə düşünmürük. Biz o vaxt düşünməyə başlayacağıq ki, iş işdən keçəcək və onda da düşünüb ortaya gətirdiyimiz çox bəsit görünəcəkdi. Bu paralel və məncə bərabər getməlidir. Mən çox ümid edirəm ki Azərbaycanın humanitar sahədə aparılan elmi tədqiqat mərkəzləri və yaxud da universitetlər hər halda bu çağırışa cavab verəcəklər. Özləri bilirlər, bu çağırışa cavab verməsələr onların öz evində artıq onların düşüncəsinə nəinki yad, hə, bəlkə də düşmən yetişə bilər. Bax bu daha böyük təhlükətdir. Görürsüz?